Qubada görkəmli ədib Həsən bəy Zərdabinin adını daşıyan istirahət parkının abadlaşdırılması işləri yekunlaşır. Yenidən qurma işləri çərçivəsində Zərdabi qəsəbəsindəki parkda Azərbaycanda milli mətbuatın banisinin xatirə kompleksi yaradılır. Parkın mərkəzində görkəmli ədibin abidəsi ucaldılacaq. Zərdabi qəsəbəsində mütəfəkkir alim Zərdabiyə abidə eləmək təklifi verilib. Bu abidəni çox böyük belə sevgisini eləmişəm. Onun əlində qazet, qolunun altında kitablar, yəni onun ziyalılığını göstərmək şərtinə 1 metr 60 santılıq bir büst abidəsini hazırlamışıq. İndi bir rənglənib gətirilib yerinə qoyulmağa qalıb. Sakinlərin asudə vaxtlarının səmərəli təşkili üçün parkın ərazisi 3 hektara dək artırılıb. Burada dekorativ yaşıllıqlar, uşaq əyləncə mərkəzi, oyun meydançaları yaradılıb. Çox baxımsız vəziyyətdə idi. Əvvəlki şəkillər də var. Qarşısında demək olar ki, çox müasir tələblərə uyğun olmayan bərbad vəziyyətdə tikililər vardı. Onlar hamısı sökülüb, hamısı təzədən yenilənir. Giriş hissəsi, bütün deməli parkın daxilindəki yollar hamısı təzədən plitə döşənilib. Ətrafları, yaşıllığı, bardürləri, ondan sonra bütün yəni rekonstruksiya işləri sıfırdan elə bir ki, park tikilib. Bundan əlavə Zərdabi qəsəbəsində 850 şagird yerlik yeni 3 mərtəbəli məktəb binası tikilir. Parkın 22 yol Milli Mətbuat Günü ərəfəsində istifadəyə verilməsi nəzərdə tutulub. Qeyd edək ki, Həsən bəy Zərdabi 1868-ci ildə Qubada məhkəmə katibi vəzifəsində işləyib. Onun adını daşıyan 5000 nəfərdən çox əhalinin yaşadığı qəsəbə Qubanın ən böyük yaşayış məntəqələrindəndir. Elnur Abdurrəhmanlı, Yusif Məmmədov, Quba.